Hər vaxtınız xeyir olsun. Bugün inanılmaz dərəcədə dadlı, yumuşaq, içli kökə reseptinin hazırlanmasını bölüşürəm. Bunun üçün öncə 1 kilogram kartofun qabıqlarını soyub qazana əlavə etmişəm. Üzərinə çıxacaq qədər su əlavə edib qoyuram kartofu yumuşalana qədər bişsin. Keçirəm xəmir hazırlamağa. Qaba 1 stəkan ilıq süd əlavə edirəm. 1 çay qaşığı maya, 1 xörək qaşığı şəkər tozu, yarım çay qaşığı duz əlavə edib bunları qarışdırıb qoyuram maya 5 dəqiqə aktivləşsin. Üzərinə daha sonra 1 ədəd yumurta, 100 ml duru yağ əlavə edib bunları qarışdırıram. 3 stəkan yarım un əlavə edərək xəmiri yoğururam. Xəmiri yoğurduqdan sonra toplayıb, üzərinə örtüb qoyuram xəmir 1 saat mayalansın. Yarım dəstə göy soğanı xırda doğrayıram. İki yüz qram adi ağ pendiri rəndənin iri gözündən keçirdirəm. Pendir duzlu pendirdir, qeyd edim ki. Kartof da bişdikdən sonra isti şəkildə kartofu əzib püre şəkilinə gətirirəm. Üzərinə 50 qram kərə yağı, 100 ml soyuq süd əlavə edib qarışdırıram. Kartofu püre halına gətirdikdən sonra hazırdır. Bunu bir tərəfə qoyuram. Tam soysun. Kartof püresi tam soyduqdan sonra üzərinə rəndələnmiş pendiri əlavə edirəm. Üzərindən göy soğanı əlavə edirəm. Bunu gözəlcənə qarışdırıram. Qarışdırdıqdan sonra 4 hissəyə ayırıb yumurlayıram. Xəmir də mayalandı. Dəzgahın üzərinə unlayaraq xəmiri dəzgahın üzərinə yerləşdirib 4 kündəyə ayırıram. Kündələri yığacağım qabı öncə unlayıram. Kündələri hazırlayıb unladığım qaba yerləşdirirəm. Kündələrin üzərinə örtüb qoyuram 10 dəqiqə dincəlsin. Kündələr 10 dəqiqə dincəltdikdən sonra başlayıram hazırlamağa. Dəzgahın üzərini unlamadan kündəni 20 santimlik böyüklüyündə genişlədirəm. Hazırladığım içlikdən yerləşdirib üzərinə kənarlarını bükürəm. Kənarlarını bükdükdən sonra əlimlə genişlədirəm. Digər tərəfinə çevirib, öncədən duru yağla yağladığım soba listinə yerləşdirirəm. Yenə də biraz soba listində genişlədirəm.
Bu kadar genişlettikten sonra yeterlidir. Üzerine örtüp koyuram. Yarım saat mayalansın. Yarım saat mayalandıktan sonra üzerine açıp bir adet ağlı sarılı yumurtanı üzerine çekirəm. Önceden isittiğim 200 dereceli sobada 25-30 dakika pişirirəm. Budur artık pişti, hazırdır. Yumuşaklığına, tadına heyran kalacaksınız. Çok mükemmel bir kökedir. Bu mühteşem kökeleri bir defa da olsa siz de hazırlayın. Çok tadlıdır. Hazır şekline de bakabilirsiniz. Videomu izleyip re yazan herkese önceden teşekkür ederim. Videomu beğenerek kanalıma destek olsanız şad olurum. Yeni videolarda görüşene dek sağ olun.